Kürdəmir Regional Mədəniyyət İdarəsi Füzuli rayon mərkəzləşdirilmiş kitabxana sisteminin Mərkəzi Kitabxananın Uşaq Şöbəsinin bibliografı Hüseyin Vanuridə. Bugün mən sizə görkəmli sənətkar Zabul Seygahın atası Ağabala Abdullayev haqqında Mərkəz Qacarın yazdığı şeiri söyləyəcəyəm. Ucalığım ər günəşlə itirdir, ürəyimdə min bir həsrət bitirdir. Bəlkə ömrüm qürub çağı yetibdir, didərginəm, elim, obam, yoxum ha. Ağa bala, daha zabul oxuma, günüm yetmir qarabulaq elinə. Zaman məni yaman saldı selinə, bundan belə qaval alma əlinə. Havalanmam, qacar girər yuxuma, ağa bala, daha zabul oxuma. Tufan qopar şəhidlərin ruhunda, sular udar gəmisinin uhunda. Qəlbimizin şah damarı uçundu, təbib deyib yaramıza toxunma. Ağa bala, daha zabul oxuma. Qəmli səsin Füzulini dolaşar, səban uca dağlar keçər yol aşar. Kimə bənddir, dədə, vallah alışar, çadır adlı el sığınan bu köma. Ağa bala, daha zabul oxuma, səsin bizi ulu yurda səsləsin, yerdə çiçək, göydə nurdu səsləsin, dağ çayından, seldən yurdu səsləsin. Ya düşmən hədəf olsun oxuma, ağa bala, daha zabul oxuma, ağa bala, daha zabul oxuma. Evdə qalın, sağlam qalın, ancaq mütaliədən geri qalın. Çox qulanlıqsan gözümdə, ey həyatın saf suyum, yoxsa mən külbaş gördüm. Gönlüne çöktü keder. Her bakışla kalbime bir oyun vurursan cöğrüden bir kızıl. Bir kızıl gülsen tikanlar şöyrenem ya. Çehmiyi çefenler aman ayem aman yan aman ayem aman yan. Ey selametlik seven gün gözlerin her atemel yaydan atay tatan ara ara uy. Ey selametlik sedeyim yengün gözlerim her ademe çünkü bu yolda göremem. Çünkü bu yolda gören her bir göze ya feyyet yeter. Sagya besir getirdi. Sagya besir getirdi, üzü dursa gər getir. Koyma kalsın tezir bundan ziyade teşneler. Bezmi alemden gidin edersen, bezmi alemden gidersen, ihtiyarına borun olmadan. Koyma elden sağ gerin,
var ihtiyarın her gece neydi yani.